Azərbaycanda aqrar sahənin inkişafı bütövlükdə suvarma əkinçiliyinə əsaslanır. Son illərdə kənd təsərrüfatı məhsulları istehsalının artmasının əsas səbəblərindən biri də yeni su anbarlarının tikilməsi və kanalların çəkilməsi ilə əkin sahələrinin vaxtında və bol su ilə təmin edilməsidir. Şəkidə də əkin sahələrinin suvarma su ilə təminatının yaxşılaşdırılması üçün mütəmadi tədbirlər həyata keçirilib. Bir neçə ildir ki, tütünçülü ilə məşğulam. Tütünçülü hal-hazırda gəlirli sahədir. Sudan heç bir çorluğumuz olmadı, hal-hazırda da su gəlir, yenə də gələsidir. Məhsuldarlığımız da yaxşıdır, pis deyil. Hər halda bu ilə əmbə yenə gülərüz, məhsulumuzu təhvil verəcək. Bu il havaların xeyli quraq keçməsi səbəbi ilə əkin sahələri tez-tez suvarılır. Şəkidə əkin sahələrinin suvarılması məqsədi ilə artizyan, subartizyan quyularından, eləcə də əyriçək su anbarından istifadə olunur. Buradakı əyriçək nasos stansiyası vasitəsilə təkcə şəkilin deyil, ətraflarının təsərrüfatlarının da suvarılması həyata keçirilir. Mənbəyini Şin çayından götürən əyriçək su anbarı ümumilikdə Qax və Şəki şəhəri olmaqla 12 min hektar ərazinin suvarılması üçün istifadə olunur. Hal-hazırda əsasən Şəki şəhərində tütünçülü sahəsinə üstünlük verilir ki, bu sahələrdə suvarılma hazırda tam olaraq təmin olunur. İki kompleksli nasos stansiyası 1986-cı ildən etibarən fasiləsiz fəaliyyətini davam etdirib. Son illər burada yeni avadanlıqlar quraşdırılıb. Hazırda tələbata və hava şəraitinə uyğun olaraq buradan 6 nasos stansiyası vasitəsilə sahələrə su ötürülür. Təbii ki, su olan yerdə bol məhsulun əldə olunması da asanlaşır. Kənd sakinləri əkilən məhsula görə il ərzində 3-5 dəfə sahələrin suvarıldığını bildirirlər. Bu il 74 hektar sahədə tütün əkən fermer Fəqani Həşimov quraq keçən yay aylarında suya daha çox ehtiyac olduğunu deyir. Uzun illərdir bu tütünçülüklə məşğulu. Bu ildə 74 hektar yer vurmuşuq. Yəni bu 74 hektarda yəni birinci qırımını qurtarmışıq, tütünün. İkinci qırıma başlamışıq. Yəni tütünün hər bir qulluğunu eləmişik. Bu suvarma işində bir quraqlıq olduğuna görə daha çox ehtiyac olubdu suvarma işinə. Yəni bu sudan da problem olmayıbdı. Suyu da əyriçək su anbarından götürmüşük. Heç bir problemimiz də olmayıb su barədə. Su anbarı Əyriçayın məcrasında yerləşir. Anbarın uzunluğu 10 km, sahil xəttinin uzunluğu 30 km, orta eni 1,15 km, maksimum dərinliyi isə 23 metrdir. Nigar Davudova, Vüqar Mirzəyev, Arzu Abbaslı, Xəbərlər.